Ege Universiteti xəstəxanası ilə son paylaşımlarımızın hamısı tələbələrlə bağlı olduğuna görə həkimlərdə biraz çaşqınlıq yaranıb. Həkimlər bizdən, yəni gəlində soruşurlar tez-tez ki, bəs Egeyə həkim göndərmirsiniz? Əlbəttə ki, əziz həkimlər, əlbəttə ki, İzmir Ege Universiteti xəstəxanasına həkim də göndəririk və istədiyiniz bölümə. Və bölüm üzrə qiymət dəyişmir. Yəni tez-tez WhatsApp-da, Instagram-da, Direct-də yazırlar, mən görürəm. Yəni biz filan bölümü istəyirik, eyni qiymətdir və yaxud da filan bölümdə seçsək, dəyişsək, eyni qiymət olacaq. Eyni qiymətdir. Bütün bölümlər üzrə qiymətlər eynidir. Paket standartdır. Paket yalnız tarixə görə dəyişir, yəni müddətə görə. Müddət də 2 həftədən 1 ilə qədərdir. İstədiyiniz müddəti seçə bilirsiniz. 2 həftəlik, 1 aylıq, 3 aylıq, 4 aylıq, 5 aylıq, yəni müddət seçimi sizlikdir. Başlama tarixi istədiyiniz tarixi seçirsiniz. Yəni istəyirsinizsə avqust ayında başlayın, istəyirsiniz yanvar ayında başlayın. Problem deyil. Əsas odur ki, tez müraciət edin. Tez müraciət edin ki, həm öz işinizi rahat planlaya biləsiniz, həm də yerlər məhdud olur. Yerlər də olmasın istədiyiniz bölümdə. Və İzmir Ege xəstəxanasında yenə evlərimiz də var, yurtlarımız da var. Ailə ilə də gedə bilirsiniz, tək də gedə bilirsiniz və istədiyiniz bölümdə rahat şəkildə, mükəmməl şəkildə praktik keçirirsiniz. Yəni İzmir Ege Universiteti xəstəxanasından məncə nəsə danışmağa, tərifləməyə ehtiyac yoxdur. Mükəmməl xəstəxana, mükəmməl şəhərdir. Buyurun, hər zaman xidmətinizdəyik.